çətin işdə işləyirik. Buna görə də yolda necə deyir, rahatlıqla çıxıb öz işimizi görə bilirik. Buna görə təşəkkür edirik polislərimizə. Onlara uzun ömür, can sağlığı, onların analarını da bu 8 mart münasibətilə təbrik edirik. Onlar başkent Bakü'nün cadde ve sokaklarının temizliğinden sorumlular. Dünya Kadınlar Günü dolayısıyla Azerbaycan polisi Azerbaycanlı hanımları buldu, görevli hanımlara minik hediyeler dağıttı. Temizlik işlerinde olan hanımlara hüquq ve vəzifələri izah edildi. Eləcə də yol qəza hadisələrindən qorunmaq üçün onlarla profilaktiki söhbətlər aparıldı. Eyni zamanda 8 mart Beynəlxalq Qadınlar Günü münasibətilə onların təbrik edilməsidir. Verdiyiniz fürsətdən istifadə edib bütün qızlarımıza gəlin, gəlinlərimizə ana, analarımıza nənə, nənələrimiz isə uzun ömürlü olsun.